Schau machen. Aber kein zeigt ist der Jähr. Al yanağı çıxar üzə. Al yanaqda qara xallı. Gözəllər çıxıbdı düzə. Al don geyib dört bir yanı. Bu incini sən də tanı. Şamaxı tək məkan hanı. Bilən varsa desin bizə. Nəsimiyə qonaq ustad. Dünya bircə sözə möhtac. Bu məmləkət dünyaya tac. Gəzib görmək qalır sizə. 15.05.2017 Şamaxı.